Azərbaycandakı dini konfessiyaların rəhbərləri və din xadimlərinin işğaldan azad edilən Ağdam şəhərinə səfəri baş tutub. Səfər iştirakçıları ilk olaraq Qara Qaxanların abidələr kompleksini və İmranət qəbristanlığına ziyarət ediblər. Onlar Ağdam şəhərində Ermənistanın törətdiyi müharibə cinayətlərinin nəticələri ilə tanış olublar. Ağdamdakı Şəhidlər xiyabanını ziyarət edən din xadimləri Azərbaycanın milli qəhrəmanları Allahverdi Bağirov, Ələbbas İskəndərov və digərlərinin məzarını ziyarət ediblər, şəhidlərin ruhuna dualar oxuyublar. Qeyd edək ki, səfərdə Qafqaz müsəlmanları idarəsinin sədri Şeyxülislam Allahşükürpaşazadə, idarənin qazlar şurasının üzvləri, Azərbaycandakı dağ yahudiləri icmasının rəhbəri Melihyevdayev Bakıdakı Avro payğu üçün rəcmanının rəhbəri Aleksandr Sharovskiy və digər dini konfessiya nümayəndələri iştirak edirlər.